Futbol üzrə ölkə kubokunda Kəpəz Sabah Bakıda Sabah futbol klubu ilə qarşılaşacaq. Sarı göylər keçən ildə eyni rəqiblə qarşılaşıb və qalib gələrək növbəti mərhəliyə adlamışdılar. Gəncə təmsilçisi 11 dekabrda reallaşacaq oyunda qələbə qazanacağı təqdirdə Premier Liqanın digər təmsilçisi Neftçi ilə qarşılaşacaq. Kəpəz futbol klubu bugünə də 4 dəfə ölkə kubokunu qazanıb. Yeni hədəflər üçün səfərə yollanan doğma komandadan azarkeşlər yalnız və yalnız qələbə gözləyirlər.